Salam, bu həftə Azərbaycanda və dünyada baş verən hadisələrlə sizi mən Günel Səfərova tanış edəcəm. Bu həftə Azərbaycanda əsas gündəm erkən parlament seçkiləri idi. Seçkilər fevralın 9-da baş tutdu və elə həmin gecə seçkilərin ilkin nəticələri açıqlandı. Nəticələrə görə lider namizədlərin 80-ə yaxını elə keçmiş parlamentdə də təmsil olunmuşdular. Parlament seçkilərinin nəticələri barədə siz nə düşünürsünüz? Bizə şərhlərinizi yazın. Unutmamışkən, ötən həftə sosial medianda gündəmi elə məhz bu seçkilər idi. Seçki günü və sonrası sosial mediada müxtəlif seçki məntəqələrindən onlarla video görüntülər yayıldı. Elə bizim müxbirlərimiz də müxtəlif seçki məntəqələrdə olublar və müxtəlif video materiallar hazırlayıblar. Hazırladığımız video materiallarının linkini videonun altında yerləşdirmişik. Daxil olub izləyə bilərsiniz. Azərbaycanda parlament seçkilərində seçki mühiti məhdud olub. Hər hansı bir əsaslı rəqabət mövcud olmayıb. Səs vermə günü səslərin sayılması zamanı prosedur pozuntuları aşkarlanıb. Bütün bu açıqlamalar Azərbaycanda seçkiləri müşahidə edən 3 beynəlxalq missiyanın bəyanatında öz əksini tapıb. Bu qurumlar ATƏT-in Demokratik Təsisatlar və İnsan Hüquqları Bürosu, ATƏT Parlament Assambleyası və Avropa Şurası Parlament Assambleyasıdır. Azərbaycanın Mərkəz Seçki Komissiyası isə seçkiləri uğurlu adlandırıb. Parlament seçkilərindən sonra ölkə prezidenti İlham Əliyev deyib ki, ona seçkinin sakit keçdiyi barədə məlumat veriblər. O deyib ki, namizədlər seçkidən narazı olsalar, öz səslərini ucaldardılar. Bir neçə gün sonra İlham Əliyev daha bir açıqlama verib və deyib ki, seçkidə pozuntuya yol verən şəxslər cəzalarını almalıdırlar ki, gələcəkdə belə hallara yol verilməsin. Fevralın 11-də bəzi deputatlığa keçmiş namizədlər və onların tərəfdarları Mərkəz Seçki Komissiyasının önündə oturaq aksiya keçiriblər. Onlar seçki zamanı kütləvi şəkildə qanun pozuntuları olduğunu bildiriblər və tələb ediblər ki, bütün dairələr üzrə seçki nəticələri ləğv edilsin. Polis etiraz aksiyasını dağıdıb. Bəzi etirazçılar və jurnalistlər təzyiqə məruz qaldığını bildiriblər, lakin Daxili İşlər Nazirliyi bu iddiaları təkzib edib. Fevralın 13-də Mərkəzi Seçki Komissiyası 4 dairə üzrə seçkilərin nəticələrini ləğv edib. Bu dairələr üzrə lider namizədlər Hadi Rəcəbli, Rauf Arifoğlu, Çingiz Qənizadə və Hüseynbala Mirələmov olub. Hüseynbala Mirələmov və Hadi Rəcəbli Yeni Azərbaycan Partiyasının üzvləridir, Rauf Arifoğlu və Çingiz Qənizadə isə bir tərəfdir. Daha 10 seçki dairəsi üzrə Mərkəz Seçki Komissiyasının qərar verəcəyi gözlənilir. Avropa Məhkəməsi heykəl məhbusları kimi tanınan Bayram Məmmədov və Qiyasəddin İbrahimova görə Azərbaycan hakimiyyətini 72 min avro məbləğində cərməliyib. Məhkəmə şikayətçilərin ümumilikdə 6 şikayətinə baxıb və hamısı üzrə qərar çıxarıb. Bayram Məmmədov və Qiyasəddin İbrahimov 2016-cı ildə mayın 10-da Heydər Əliyevin abidəsinin ətrafına Qul Bayramımız mübarək sözlərini yazandan sonra həbs olunmuşdular. Onların hərəsinə 10 il həbs cəzası verilmişdi. 3 il sonra ölkə prezidentinin əfv sərəncamı ilə hər ikisi azadlığa buraxılmışdı. Avropa Məhkəməsi qərar çıxarıb ki, gənclər ittiham olunduqları narkotik maddələrinə görə yox, məhz siyasi qrafitiyə görə həbs olunublar. Antarktidada ilk dəfə olaraq havanın temperaturu müsbət 20 dərəcəni keçib. Bunu bəzi alimlər sahillərdə yerləşən bir adada aşkar ediblər. Bir Braziliyalı alim deyib ki, bugünə qədər Antarktidada belə yüksək temperatur görməyib. Bu ilin yanvar ayda Antarktidada bugünə qədər qeydə olunan ən isti yanvar ayı hesab olunur. London metrosunda olan bir çox insanlar platformalarda və relslərdə gəzən və yemək axtaran kiçik qara sıçanlarla tez-tez rastlaşır. Sam Rowley adlı şəxs isə bu sıçanların axtarışında metroda düz bir həftə vaxt keçirir və sonunda belə bir şəkil ortaya çıxıb. Onun bu dalaşan sıçanlar fotosu ilin vəhşi təbiət fotoqrafı müsabiqəsində Xalq Münsiflər Heyətinin rəqabətini qazanıb və qələbə qazanıb. Sıçan demişkən, bu il məşhur Tom və Jerry cizgi filminin 80 illiyidir. Bir çoxlarımız uşaqlıqda Dəcəl Jerry və onun arxasınca yorulmadan qaçan Tomun maceralarını izləməklə keçib. Bu barədə bizim saytımıza bir məqalə var. Oxumaq üçün saytımıza daxil ola bilərsiniz. Bu həftə sizinlə mən idim Günel Səfərova. Hələlik!